Rusiyanın iqtisadi inkişaf naziri Maksim Rişotnikov və Azərbaycanın iqtisadiat naziri Mikayıl Cabbarov fəaliyyət azad iqtisadi zonası və Bakı gəmi qayırma zavodunda olublar. Bildirilib ki, 2011-ci ildə təsis edilən gəmi qayırma zavodunda gəmilərin tikintisi və təmiri həyata keçirilir. İllik istehsal gücü 25 min ton metal konstruksiya olan müəssisədə indiyədək 10 gəmid tikilib, 170-ə yaxın gəmi təmiri və modernləşdirilməsi layihəsi icra edilib. Qonağa iqtisadi zonanın imkanları, burada inşa edilən logistika mərkəzləri və digər görülən işlər barədə də məlumat verilib. Bildirilib ki, yaradılan infrastruktur investorlar üçün cəlbedici olacaq. İqtisadi zona şərq-qərb və şimal-cənub dəhlizlərinin potensialının genişlənməsində xüsusi rol oynayacaq. Həmçinin qeyri neft iqtisadiyyatının inkişafına, ixrac yönümlü istehsalın və ixracın təşviqinə Yeni imkanlar yaratacak.